Hər vaxtınız xeyir olsun. Bugün pambıq kimi yumşaq baton çörəklərinin hazırlanmasını paylaşacağım. Asanlıqla hazırlanır. Mağazada satılanlardan qat-qat daha dadlı, isti çörək olur. Öncə xəmir hazırlayıram. Xəmir üçün yarım stəkan ilınmış suyun üzərinə 2 çay qaşığı maya əlavə edib mayanı suda əridirik. 4 stəkan un götürmüşəm. 4 stəkan unun üzərinə 1 çay qaşığı duz, 1 çay qaşığı şəkər tozu əlavə edirəm. 50 ml duru yağ əlavə edirəm. Mayanı əlavə edib xəmiri yoğururam. Xəmirin üzərinə yenə də ilınmış su əlavə edib xəmiri yoğururam. Xəmiri çox yoğurmuruq, biraz yoğurduqdan sonra bu şəkildə xəmirin üzərini örtüb qoyuram xəmir 20 dəqiqə dinlənsin. Xəmiri 20 dəqiqə dinləndirdikdən sonra təkrar xəmiri yoğururuq. Xəmir dinləndikdən sonra daha gözəl xəmir əldə olunur. 2-3 dəqiqə xəmiri bu şəkildə yoğurduq. Gördüyünüz kimi gözəl bir xəmir alındı. Üzərini örtüb 1 saat xəmiri qoyuruq mayalansın. 1 saat keçdikdən sonra artıq xəmir mayalandı. Taxtanın üzərini unlayaraq xəmiri 2 hissəyə bölürəm. Peçenya unundan istifadə etsəniz daha gözəl çörək əldə olunar. Gündəni unlayaraq biraz gündəni böyüdürəm. Xəmiri biraz böyütdükdən sonra rulet şəklində bükürük. Bişirəcəyim soba sinisini duru yağla yağlayıram. İstəsəniz unlaya da bilərsiniz. Hazır gündəni listə düzürəm. Üzərini paketlə örtüb qoyuram yarım saat mayalansın. Otağınız soyuq olsa 1 saat mayalandırın. Gündələr çox gözəl mayalandılar. Üzərinə sadə su çəkirəm. Üzərinə şəkil vermək üçün bıçaqla uzun sov şəkildə kəsirik. Öncədən isidilmiş 220 dərəcəli sobada 30-35 dəqiqə bişiririk. Çörəklər pişdi hazırdır. Mükəmməl bir çörək oldu. Ətri bütün evi bürünür. Ev çörəyi çox ləzzətli olur. Siz də hazırlayın. Çox bəyənəcəksiniz. Baxa bilərsiniz, pambıq kimi yumşaq necə gözəl çörək alınıbdır. Bəyəndiyseniz siz də hazırlayın. Hazırlayacaq olanlara öncədən nuş olsun. Videomu bəyənib izləyən hər kəsə təşəkkür edirəm. Sağ olun.